Gürcistan'ın Gdağı Kurot zonasında gazaya uğrayan helikopterde 8 nefer olup, APA'nın yerli bürosu haber verir ki, bu barada Gürcistan Daxilişlər Nazirliyi məlumat yayıb. Onlardan 4'ü ekipaj üzvü, 2'si xilas edici və 2'si həkim olub. Bildirilib ki, aidiyyatı orqanlar insidentin baş verdiyi ərazidə axtarış xilas etmə işlərini davam etdirirlər. Məlumata görə helikopter qayalara çırpılarak partlayıb. O da qeyd olunur ki, qəzaya uğrayan helikopterin göyərtəsində Gürcistan Daxilişlər Nazirliyinin Fövqəladə Halların İdarə Etməsi Xidmətinin xilas edicilər və tibb işçiləri olub.